də çox işləmə insanı emosional tükəndirir. Bu istər qadın olsun, istər kişi olsun. Yəni bir insan vaxtının çoxunu evdən kənarda keçirirsə, ağır iş şəraitində işləyirsə, çoxlu insanlarla üzləşirsə, hər insandan bir aura alır, bir neqativ alır, bir onu ilə danışır, problemi həll eləyir. Bu insanın emosional gücünü alır. Və nə qədər sənin emosional gücünü alırsa, sənin həyat keyfiyyətin aşağı düşür. Həyat keyfiyyəti aşağı düşəndə sən artıq evə gələndə ailə üzvlərinə verməyə heç nəyin yoxdur. Çünki sənin içində olan o bütün hissləri toz-soranla çəkib çıxardıblar. Artıq evə gəlirsən, uşaqla danışmaq istəmirsən, xanımla ünsiyyət eləmək istəmirsən. Çünki sənin onlara verəcəyin heç bir emosiyan yoxdur. Qadın və kişi fərq eləmir də, hansı çox işləyirlərsə o qədər bir tükənmə baş verir. Ona görə deyirlər ki, işlə ailə həyatını balanslaşdır. Sırf ona görə yox, ailənin sənə ehtiyacı var. Ona görə ki, sənin o ailəyə ehtiyacın var. Sən bir insansan, sən yalnız işləmək üçün yaranmamısan, özünə də vaxt ayırmalısan, mənəvi mövzulara da vaxt ayırmalısan və sən o qədər tükənməli deyilsən ki, həyatın üçün önəmli olan mövzular barəsində düşünə bilməyəsən. Çünki sən bütün hissin boşaldılandan sonra sən olursan bitki, sən olursan yırtıcı bir heyvan, sən ancaq beynində bir hədəf var ki, işləyəsən, pul qazanasan, problemləri həll eləyəsən. Nəinki ailə, özün belə unudulursan.